Mayın 21-də Almaniyada vəfat edən xalq rəssamı Tahir Salahovun cənazəsi Bakıya gətirilib. Bu barədə Reala Mədəniyyət Nazirliyinə məlumat verilib. Qeyd olundu ki, görkəmli rəssam mayın 24-də 1-ci fəxri xiyabanda dəfn olunacaq. Bildiririk ki, Tahir Teymuroğlu Salahovun cənazəsi bugün Almaniyadan Bakıya gətirilib və sabah 24 may 2021-ci il tarixdə Bakı şəhərində 1-ci fəxri xiyabanda dəfn olunacaq. Allah rəhmət eləsin.